İndi isə Dövlət Sərhəd Xidmətindən aldığımız son xəbərləri diqqətinizə çatdırırıq. Bu gün saat 18:00-də Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Qubadlı əlahiddə sərhəd diviziyasının xidməti ərazisində müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Kiçik çavuş Əvəzli Elxan Məhəmməd oğlu naməlum səbəbdən öz xidməti silahından atəş açmaqla xidmət etdiyi sərhəd zəstavasının hərbi qulluqçuları Başleytnant İsmayilov Yusif İsmailoğlunu kiçik gizir Cəlilzadə, Amil Faruğlu və kiçik-kiçik İbrahimov Rəfail Natiqovunu qətli edib. Bundan sonra baş çavuş Elxan Əvəzi silahını ataraq hadisəylə qaçıb. Hazırda onun axtarışı üzrə tədbirlər davam etdirilir. Dövlət Sərhəd Xidmətinin və Baş Prokurorluğun əməkdaşları tərəfindən hadisə ilə bağlı müvafiq tədbirlər həyata keçirilir.